Bu həftə başlayır Alatavam ayın 7-si 21-də. Axşam baxa bilərsiniz, ilk seriyası bölümü yayımlanacaq. Biz bu barədə qonaqlarla da danışmışdıq. Efirdə olduqca maraqlı bir serialdır. Amma söhbəti həm də indiki qonağımızla davam elətdirmək istəyirik, əziz dostlar. Kino şəhərçisi Turanı Allahverdiyeva bizim qonağımızdır. Turanı, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız sizi çoxdan da görmürük. Yaxşıyam, siz necəsiniz? Biz də yaxşı. Bərabər işə bilmirdik Efirə. İctimai televiziyanın efirində maraqlı seriallar olur və yeni bir serial gəlir Alatava. Birinci ondan başlayalım. Alatavanın özdə yaradıcı heyətdə kənardan elə maraq doğurur. Əminim ki, serialda da bax elə maraqlı məqamlarına rastlaşacaq. Buyurun. Əslində seriallara ya da filmlərə baxanda ilk olaraq biz nəyi görürük? Teaseri görürük, ya treyleri görürük, tanıtım çarxlarını görürük. Və tanıtım çarxında da məşhurlar... Bəli, bəli. Soundtrackını da dinləyirik. Və təbii ki, tanıtım çarxlarında, teaserlərdə məşhurlar olanda tamaşaçılar daha çox maraqlı olur onlara ki, görəsən bunlar necə iştirak edəcəklər, necə çəkilir kliplər hansı mövzudur. Yəni, burada da maşallah baxırıq ki, çox məşhur aktyorlar var, simalar var. Və ən yaxşısına nədir? Mən həmişə sevirəm ki, hər bir sənətin öz sahibi o sənətlə davam eləsin yoluna və o sənətini inkişaf elətdirsin. Və burada da haradasa 90-95% hamısı İncəsənət Universitetini bitirən, aktyorluğu bitirən, rejissorluğu bitirən, bəli, işi bilənlərdir. Və bu da çox sevindiricidir. Əsil, bəli, əsil aktyorlardır. 90-95% və təbii olaraq bir üçlük də var. Talə Yüzbəyovdur, Əlixandı və eyni zamanda Emin Əfəndiyevdir. Bunlar birləşiblər və çox gözəl də bir iş təqdim etməyə çalışırlar. Çünki niyə çalışırlar? Hələ biz bazar günü bunu görəcəyik. Ümid eləyirəm ki, bəyənilən bir iş olar və bunu əslində sadəcə serial deməyək, bu bədii televiziya serialı olmalıdır. Niyə? Çünki onun seriyasının biri 45 dəqiqədir. Və bəli, 45 dəqiqə ərzində də o elə də bir az yəni dəqiqələr deyil bu. Əslində, televiziya serialı üçün çox böyük dəqiqələrdir və bunu da 10 seriya 45 dəqiqədə sığdırmaq özü də çox böyük məharətdir. Çünki televiziya üçün bunu etmək həm büdcə üçün ağır məsələdir, həm aktyorların işi üçün, həm texnika üçün və ictimai televiziyada kifayət qədər yaxşı büdcə ayırıbdır və dəstək oldu və inşallah 21:00-da səhv eləmirəmsə, bazar günündən olacaq və bu həftə ərzində yalnız bir gün, bazar günləri. Ona görə insanların boş vaxtı, İstirahət günü, bazar günüdür. Ən gözəl saatdır və oturub baxsınlar. Təbii ki, aktyorlar da öz yerində. Eyni zamanda Əlixanın da bu ilk televiziya serialıdır. Yəni, o özü indi nə qədər qısa metrajlı, bədii filmlər çəkmişdi, bir çox blogları var məşhur. Amma bu onun ilk televiziya serialıdır. Və təbii ki, uşaqları hər birini təbrik edirik. Ümid edirik ki, istədikləri nəticə olacaq. Və bəlkə Alatava 2-də oldu, bəlkə Alatava 3-də oldu. Onu bilmək uğurlu və baxımlı işləriniz artıbı. Ona görə də onların iş birliyinə hər hansısa bir şübhə yoxdur. İndi izləyib də daha yaxından görəcəyəm. Əslində, mən istədiyim, bəlkə də xatırlayırsınız, Emin Əfəndiyev senaristlərdən biri. Həm də ictimai televiziyada bundan əvvəl bir neçə layihədə rejissor kimi də, senarist kimi də iştirak eləmişdir. Və Emin Əfəndiyev özü də çox peşəkar gənclərimizdəndir və ona görə də Yüzbəyovu təbii ki, biz tanıyırıq, bilirik onun işini, aktyorluğunu da, amma Əlixan da eyni zamanda, amma Emin ola bilsin ki, kadr arxası, yəni siması görünməyən bir insandır, amma o çox istedadlı oğlandı və ona görə uğur arzu edirəm Əlixana. Ümumiyyətlə, yerli bir iş görəndə, onun uğurlu olduğunu görəndə adam o qədər sevinir ki. Çünki həmişə həsəd aparsanda, qonşu ölkələr olsun xaricdə, nə yaxşı seriallar çəkirlər, nə yaxşı, bunun yavaş-yavaş bizdə olduğunu, hələ-hələ ictimai televiziyada yayımlandığını biləndə, adam daha da sevinir. Doğrudan biləndə. Və daha da ürəklənirsən ki, hə, davamı gələcək, daha da yaxşı olacaq. Alatava da ümid edirik ki, bu seriallardan biridir və bazar günündən artıq başlayaq seriala baxmağa, həm də dəstək olmağa. Əgər baxırsınızsa, bəyənirsinizsə, sosial media üzərindən, sosial şəbəkələrdən o hissələri paylaşıb, onlar haqqında danışmağı bölüşməyi belə özünüzə icazə verin və eləyin bunu. Tamaşaçı borcu da var da, aynən. Hərkəs tamaşaçı borcunu da yerinə yetirsə, yaxşı olar. Yəni, pis və ya yaxşı, tənqidin pisi yaxşı təbii ki, olmur. Necə xarici seriallara paylaşırsınız, danışırsınız? Əlbəttə ki, lazımdır, mütləq lazımdır. Serial öz yerində indi isə keçirik filmlərə. Yeni filmlərdən danışaq, kinoteatrlarda nə nümayiş olunur, hamısından agah olaq. Əslində, yeni filmlər çoxdur. Yenə hər dəfə də biz danışanda deyirik, hər filmi də təqdim etmək olmur, hər filmi də məsləhət görmək olmur və təbii ki, biz kinoteatrlara baxanda da o kinoteatrlarda bir neçə həftə əvvəldən səbirsizliklə gözlənilən, tamaşaçıların yazdığı rəylərinə əsasən müəyyənləşdirən filmlər var və bu filmlərdən biri də Azərbaycan kinoteatrlarında, paytaxt kinoteatrlarında daha çox gözlənilən Omendir və eyni zamanda Killerin izi ilə də demək olar, qatilin izi.
diziyle de. İndi bizim dildə tərcümə olunanda təbii killer sözdə müəyyən zaman kinoteatrlarda saxlanılır. Və bu qorxu filmləri içərisində ilk dəfə 1976-cı ildə bu Omen tamaşaçılara təqdim olmuşdu. Omen də deyirlər. Yəni bu ekran işi demək olar ki silsilədir və 1976-da təsəvvür edin bir indi sizə rəqəm deyim. 2 milyon 800 min dollara çəkilmişdi. Çox aşağı büdcədir əslində. Yəni təbii ki o illər üçün yüksək büdcədir, indiki üçün. 2 milyon 800 min dollara çəkilən film o qədər gəlir götürdü ki 65 milyon dollar qazandı. Görün neçə dəfə artıq büdcədən və bu nələr qazandı. Təbii ki və ona görə o öz production-ını yeni böyük şəkildə genişləndirdi və böyük bir kino şirkəti oldu və təbii ki o filmə təşəkkür etdilər. Və ondan sonra bu film bir neçə dəfə çəkildi silsilə olaraq və bu qorxu filmidir. Və hadisələr Vatikanda təbii ki baş verir. Bilirik də Vatikanda xristianlara qarşı və eyni zamanda İsa Peyğəmbərə qarşı olan şər qüvvələr, qara qüvvələrin ən mərkəzləşdirilmiş kino üçün məkanıdır. Yəni, hər şey orada baş verir. Bəli, rahibələrin, rahiblərin başına gələnlər o müqəddəsliyi qorumaq üçün çalışırlar və bu silsilənin də artıq bir neçə dəfədən sonra qərarlaşdırdılar ki, 2022-də növbəti çəkilsin, amma prequel olsun bu. Yəni, hadisələr 1976-cı ilə olan hadisələrdən əvvəl niyə belə baş vermişdi və ora qədər niyə oldu, nələr oldu? Bax, bu odur. Yəni, davam deyil. Ondan əvvəl baş verənləri ekranlaşdırıblar. Çox yaxşı işi görən, yəni operator var bu ekran işini və təbii ki baş prodüseri. Ona görə də bu film əminəm ki, yaxşı yenə toplayacaq, gəlir, əldə eləyəcək. Sən danışdıqca mən görüntülərə baxıram. Qorxulu film deyəndə baxıram, görüntü nə dərəcədə qorxulu. Aynurun bəxtindən düşür yenə. Baxmaq olar yoxsa yox. Bilmirəm, indi buna mən məsələn belə qorxu filmlərinə çox rahatlıqla baxa bilmirəm. Tək ümumiyyətlə baxa bilmirəm. Amma həyəcan başqa şeydir. Yəni o həyəcanı, o adrenalini sevənlər təbii ki gedib bu filmə baxacaqlar. Və eyni zamanda özü kinoteatr o səslə, o böyük ekrandan təsəvvür eləyir. Bir maraqlı iş də var. Onu biz səbirsizliklə gözləyəcəyik. Söhbət Molla Nəsrəddindən gedir. Mən də gözləyirəm. Maraqlıdır görəsən nə baş verəcək, necə çəkiləcək, kimlər çəkiləcək. Əslində deyim də sizə, mən onu birinci dəfə eşidəndə o qədər sevindim ki, həm də niyə bunu Azərbaycan tərəfinin təklifidir bu. Deməli Türksoyun bir tədbirlərinin birində Azərbaycan tərəfi Mədəniyyət Nazirliyi təklif elədi ki, ortaq türk bir məşhur simasının biz filmini çəkək və bu bizim müştərək film olsun Türk dövlətlərinin və qərarı alındı ki bu Molla Nəsrəddin olsun və təbii ki böyük qürurdur, böyük fəxirdir ki bu insan onsuz da dünyada məşhurdur amma onu film şəklində və bilirsiniz də bir çox filmlər onun haqqında çəkilib zəif film ola bilər, orta səviyyəli ola bilər və bunu isə artıq qərarlaşdırıblar. Bizim çox peşəkar çox sevimli rejissorumuz Vaqif Mustafayev bu ekran işini rejissor olacaq və Zaur Darabzadə də prodüser olacaq. Məlum məsələdir. Hamı tanıyır bu iki insanı və əminəm ki, yaxşı bir iş ortalığa çıxacaq. Sadəcə hələ bu işə tam şəkildə start verilmədiyinə görə, yəni aktyor heyəti, başqa texniki heyət, operator, təbii ki, hələ onlar haqqında heç bir məlumat yox. Bəli, bəli, bəli. Və bu Molla Nəsrəddinin adını çəkəndə bir yerə də gətirib çıxartmaq istəyirəm. Tamaşaçıların bəlkə bir qismi bilir, bir qismi bilmir. Çünki 1966-cı ildə, yəni ekranlarımızda əgər tamaşaçı da görə bilərlər. Bu 1966-cı ildə tacik film Molla Nəsrəddinlə bağlı film çəkmişdi. Molla Nəsrəddinin 12 qəbri. Və bu komediya janrındaydı. Düzdür, dramı da geniş səviyyədə idi. Və bu filmin ən gözəl məqamı oydu ki, tacik film Bəşir Səfəroğlunu dəvət eləmişdi. Və bizim Bəşir Səfəroğlu, o böyük sənətkarımız Molla Nəsrəddini, əsas qəhrəmanı filmdə canlandırmışdı. Və bəli, o film çox izlənilmişdi Sovet dövründə. Və indiki tamaşaçılara mən məsləhət görərdim, əgər mümkündürsə bu film hər yerdə də var, baxa da bilərlər, hətta ictimai televiziyanın da arxivində dublyaj olmuş variantı da var. İndi maraqlı gəldi ki, görəsən bu dəfə Molla Nəsrəddin. İndi mən də onu deyirəm ki, kim seçiləcək, Azərbaycan bu mövzunu çox sevir və Azərbaycandan da bu mövzuda baş qəhrəman kimi Bəşir Səfəroğlu çəkildiyinə görə istədim bu məqamlarda. Çox maraqlı. Molla Nəsrəddin həm də maska şou da çox maraqlı. Bəli, bəli. Personaj idi, obraz idi, maska idi. O çox məşhurdu. Ona görə. Gözləyəcəyik və sizə də təşəkkürümüzü bildiririk. Yenidən görüşmək ümidi ilə. Çox sağ olun. Uğurlar əzizim. Qısa fasilədən sonra yenidən sabahın xeyir Azərbaycan davam edir.